Bəri baxırsınız, COVID-19 virusuna yoluxma dinamikası belə davam edəcəksə, qapanmalar qaçılmaz olacaq. Son bir həftə ərzində virusa yoluxmada 2 dəfə artım müşahidə edilir. Təkrar edirik, 2 dəfə. Mütəxəssislər yoluxmanın artmasına səbəb kimi həm də karantin rejiminə biganə yanaşmanı göstərir. Son günlər ölkəmizdə koronavirusa yoluxma sayında ciddi artım müşahidə edilir. Əgər bir həftə əvvəl COVID-19'a 662 insan yoluxmuşdusa, indi 50'dir. Yay aylarıdır. Əksər insanlar məzuniyyətdə olduğundan vaxtlarını dost tanışı ilə birlikdə keçirir. İstirahətin gətirdiyi xoş anlar koronavirusun mövcudluğunu unutturur. Qaydalara əməl etməmək virusun yayılmasına gətirib çıxarır. Toylara icazə verildi, iri ticaret mərkəzlərinin işlənməsinə qadağalar aradan götürüldü və ümumiyyətlə insanların yay fəslində daha çox bir-birə təmas olması, eyni zamanda qoruyucu karantin tədbirlərinə laqeyd münasibət yoluxmanın artmasına gətirib çıxartdı. Daha yoluxucu ştamların, yəni əvvəl Britaniya ştamının, sonra isə onun dalınca Delta ştamının Azərbaycanda da aşkar olunması bizə deməyə əsas verir ki, insanlarda bu ştamlar olan insanlar infeksiyanı daha sürətlə yayırlar. Qonşu ölkələrdə də vəziyyət heç də qənaətbəxş deyil. Artıq yoluxma sayının çoxluğu ilə əlaqədar Gürcüstanda bir sıra məhdudiyyətlər tətbiq etməyə planlaşdırırlar. Belə ki, avqustun 10-undan açıq havada və 5 nəfərdən artıq insanların yığışdığı qapalı məkanlarda maska taxılması qərarı qəbul olunub. Türkiyədə iyul ayı ilə müqayisədə avqusta yoluxanların sayı 6 dəfə artıb. İranda isə durum daha da acınacaqlıdır. Yoluxma sayında son vaxtların maksimum göstəricisi qeydə alınıb. Bir gündə 39.619 nəfər. Vəziyyət nə qədər ürək açan olmasa da çıxış yolu var deyir mütəxəssislər. Maska taxmaq, sosial məsafəni qorumaq, əlləri dezinfeksiya etmək. Ən əsası isə kütləvi peyvənd olunmaq. Maraqlıdır, bəzi adamlar hələ də bunu başa düşmək istəmirlər. Müxtəlif əsaslar gətirib, vaksinasiyadan yayınırlar. Vaksin vurdurmuşsunuz? Yox. Niyə vurdurmuşsunuz? Vurdurmamışam da, nə bilim. Deyirlər ki, əks təsiri olsa belə olar, elə olar, insanları qorxuya salıblar. Mən də qorxumdan vura bilmirəm, həm də mənim çox problemlərim var. Vaksinin qorxulu olduğunu düşünürəm. Yəni qorxuram da, ehtimal eləmirəm da. İnsanların peyvənd olunması vacib məqamlardandır. Onunla paralel maarifləndirilmə işi də gücləndirilməlidir. Bu gün vaksinasiyanın nəticəsində çoxsaylı insan tələfatına gətirib çıxaran xeyli infeksiyalar yoxa çıxıb. Təbii çiçək, skarlatina, difteriya, göğüs, kürək, qızılça və s. Ki, bunlar bugün təsadüf edilmir. Məhz vaksinasiyanın nəticəsində. Ona görə də vaksinasiyanın həm kollektiv immunitetin yaranmasında, həm pandemiyanın ömrünün qısalmasında çox vacib rolu var. Bu insanlara başa salınmalıdır. İnsanlara başa salınmalı ki, vaksinasiya haqqında təsəvvürləri yanlış olmasın. Qaydalara biganə yanaşacağımız halda virus da bir o qədər ayaq açıb yeriyəcək. Mütəxəssislər yoluxma dinamikasının belə gedəcəyi təqdirdə qapanmaların da ola biləcəyini istisna etmirlər. Hal-hazırda ölkəmizdə 22% bildiyimiz kimi, 22-23% tam immunizasiya olmuş insanlar var. Pandemiyanın bitməsi üçün ölkəmizdə əhalinin 75-80% tam immunizasiya olmalıdır. Xəstə sayısında artış olarsa, bu temp davam edərsə, məcburiyyətdən xəstə sayısının düşməsi üçün və əsas da xəstəxana ehtiyacını olan xəstələrin sayısının azalması üçün dövlətimiz məhdudiyyətlərə məcburən getmiş ola bilər. Bunu isə yəqin heç birimiz istəmirik. Unutmayaq ki, məhdudiyyətlər özü ilə həm də bir sıra problemlər gətirir. Elə isə sosial məsuliyyətimizi dərk edərək, ətrafımızdakı insanlara da qaydalara əməl etməyə və peyvənd olunmağa sövq edək. Ülviyyə Kamran, Rizvan Əkbərli, İTV Xəbər.